size bir şey deyim ki, bu mekana gelende ele büyükler de uşaq olmağı istiyor. Çünkü Balakende, ben derdim ki, yegane bir merkezdir ki, uşaqlar burada çok güzel şekilde dincelir. Çok güzel de adı var, Jean. Niye sen keçen hafta Balakende deyildin? Bak cevap ver. Çok güzel sualdı. Bəli. Çok güzel sualdı. Demeli, beni kim imiş yer gönderir? Beni tutup maraldı. Beni kim imiş yer gönderir? Bilirsin ne var? Sakmayayım sen de taksiye. Dayan, dayan. İmişliğe geçmiştin, oturardın bir tane. Ben. De, o Ahmet Hardadı deyirik. O değil taksi. Mi? Git. Oturardın, gelirdin. Ben tane. Ben öyle arkayın oldum ki, siz buna geleceksiniz. Ben ona göre bir haftadır bir zulüm çekeceğim. Ne zulüm çekip ki bu? Bir zulüm çekmişsin. Tamaşaçılar da yaxşı bilirsen ne zulüm çekmişsin. Birazdan da her şey aydın olacak. Ama esas odur ki biz komanda şeklinde Xəzər televiziyasından gelmişik, hoş gelmişik. Hoş gelmişik. Hoş gelmişik. Gəzəl bir şeyler verilişi bu dəfə həqiqətən də imişlidədir. Həqiqətən ha. Əz dostlar. Hardayuk, hardayuk deyəndə ləhcədən bilmiyorlar ki biz hardayuk ha, imişçidə. Çok güzel bir, hakikaten güzel bir şehirlerdir. Bir hafta içində yamanı ləhcədi götürmüşsə maşallah olsun. Bir hafta dedim ben burada, yemey, içmey, ne bileyim. Yaxşı, araştırma apardın, buranın esas mətbəxi nədir? Araştırma bu sana bir hafta da. Nədir, bir hafta içində nə bildin, nə bişirəcək, nə yemey? Bana mənə qəşək kət çolpası qızartdılar, çığırtma kimi. Ürəyisi, soğan çayırlar. Onu her yerde yiyin. Sonra ne bileyim, çabab her yerde yiyin. Bir de mənə həqiqətən imişli qorması dediler, pişirəcəyik, ama kısmet olur. Aa, imişli qorması, o necə olur elə? Əziz dostlar, imişli qorması olur. Valla, mən dediler, ama özünü görməmişəm. Belə şəhərdə bir iki tane obyektlerdə ola bilsin, yemişəm. Aha. Bəzi kafelerdə vs. Ama dediler ki, o əslində o elə deyil. O başka cürdür. İndi nədir, nə cürdür? Birazdan biləcəyik. Hamımız biləcəyik. Bəli. Beləliklə biz imişliyə xoş gəlmişik. Bütün imişliləri buradan salamlayırıq. Əlbəttə ki, bütün Xəzər televiziyasını izləyən, hal-hazırda gəzək bişirək, bazar günü saat artıq 2-yə işləyir və biz də verilişimizə başlayırıq. Hə, başla. Belə isə, gəzək bişirək imişlidə başladı. Gəzirəm hər yanı, mən gəzirəm hər yanı, tapdıq sənin kimi iştirakçını. Hanı. Bəli, həz dostlar. Hanı, imişli də, indaqdan saparıq. Biz imişliyəm, bir mərkəzim küçələ bir dəyəm, cəkib. Ne axtarın iştirakçı, yemək bişirən, deyilənlərə görə imişli də, imişli qorması. Salam, necəsiz? İmişli qorması. Yaxşı olun, nə tərsiz? Yaxşı olun. Belə olun, tanıdınız məni? Yaxşı-yaxşı baxın, tanıdınız mı canımızı? İki sual istəyirdik verək sizə. Siz imişlidənsiniz. Burada deyirlər ki, qəşək deyir imişli qorunması. Biz bilmirik, o necə, o bişirmişsiniz mi onunla? Bəli. Bəli? Hə, heç nə. Bəli? Bəli. Xanım, hə, dedi bişirmişəm, amma demədi də. Çıxdı, yəni çəkilmək istəmədi. Bəli, yemək pişirən axtardı. Qo belə deyək də, loru dinlədirsək. Yaxşı yemək pişirən axtarıq. Bəxtiyar filmində deyir, yaxşı deyir, oxuyan tapa bilərsən. İndi bizə yaxşı yemək pişirən tapa bilərsiniz, ay tamaşaçılar. Bax, ay tamaşaçılar, indi oturub ekran qarşısında izləyirsiniz ki, bunlar yerə düşüblər, imişlidə bu küçələrin canına. Ama işimizin adı dedik, gerek axtarı tapasam da. Salam əleyküm, necəsiz? Yaxşısız mı? Yaxşı olun, can. Bilirsiniz nə lazımdır bizə, siz imişlidənsiz mi? Deyirlər ki, hə, mənəm, ooo, əleykə salam, canımsız. Xoş gördüm. Sağ olun. Salam eləkim, mən də buradayım, mənəm. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sağ olun. Ana, getdi. O gün olsun, mən özüm Şuşadanım. Ay, maşallah. Sən Şuşada təntənəli qalqın. İnşallah. Başına dönərəm. Başın ağrınmasın. Sağ olun, sağ olun, sağ olun. Ama imişlidə yaşayırsınız. İmişlidə bir şey soruşmaqdır. Deyirlər, imişlidə məşhur yemək var. Adım bilmirsiniz. İmişlidə deyir, məşhur yemək var. Töyük çırpması. Elə belə töyük çırpması dedikçe qarnınızı verirsin. Açmısınız, ne deyəcəm? Yoxsa ben. Tez
Yaxşı deyir, fürsətdə istifadə edeyim. Bir şəkil çək, telefonu görsən, mən də çəkirəm. Ev yox, canı sağ olsun. Qismət olar, görüşək. Sağ olun, var olun canımsınız. Sağ olun, sağ olun. Hə, bizim qardaşımız Şuşadandır, Qarabağ, indi Şuşada bərpa işləri gedir. İnşallah. Tam bütün işlər yedirilmişdən sonra. Əslində, mən sizə bir şey deyim ki, cənab prezident İlham Əliyev məhz 2022-ci ili Şuşa ili elan etdi. Bəli, bəli. Və bir də görəcəksiniz ki, inşallah, niyədə yox qismət. Xəzə televiziyasının bir yerdə. Harada alacaq? Şuşada. O Afrika. Oradan gedəcək. Hə, yox, biz bax oradan gəlmişik, belə fıranıb gəlmirik, burada kəndə, deyə buralara gəlib çıxacaq, deyə ora. Hə, salam verəkəm. Sür, sür, sür. Əşək. Üç çobanlar, eləmə? Əh, saqqam. Ola, sağ elə, sağ elə, orda var. Məhəmməd dayı, sağa. Hə, hə. Məhələ belə. İram, ay, tıracı, əladır. Traktora minmədiyimiz qalmışdır. Bəh, bəh. Nə gözəl. Ay Allah. Hə, düzsün, yavaş, yavaş. Oh, gəldi, çıxmış kəndə. Söndür motorunu. Söndür, söndür. Ay, sağ ol, ey. Düş görəyindir. Gəlib çıxdıq, axır ki, xoşçubanlı kəndirə. Yoruldum hep biraz, əz dostlar. Mən ayaq üstə gəldim, ayaq üstə. Amma bətanət, bəxtə mən başıma. Oturmuşsan Məhəmməd kişi yanına. Mən Məhəmməd kişinin yanından üç düşmək istəmirəm. Yerim o qədər rahatdır ki, sadəcə bir qalım elə traktor idarə edim, onu da eləyərdim. Çox sağ ol. Var ol. Sağ ol, Məhəmməd kişi. Sağ ol, canımsın. Çox sağ ol. Bizi rayondan gətirdi burayı. Deyir mətanətdir. Bir saat yanında oturmuşam, deyir mətanətdir. Əlbəttə mətanətdir. Mənim, özünüz deyil. Təşəkkür edirəm sizə. Xəzə TV-də bir əl eləyəsin. Bizim kameraları əl elə Məhəmməd. Bizim kamerayı bir əl elə Məhəmməd. Bir əl elə Məhəmməd dayı. Sağ ol, canımsın. Əziyyət çəkdim. Mətanət, gəl. Yetmir, qardaş. Dostluq edirik də. Gör kimə nə deyir. Ki, dostlar. Gəlib çıxdı xoş çobanlı kəndinə. Amma Məhəmməd dayı olmasaydı, biz mərkəzdən bura nə qədər? Heç cür gəlib çıxa bilməzdik. Piyada yermək olar. O qədər axtardıq, axtardıq mərkəzdə, yəni şəhərin içində iştirakçı tapa bilmədik. Hava da yavaş-yavaş qaralır. Bax, qoyun sürüsünə baxın siz. Ay, uşaqlar. Bəh, bəh. Deyirlərik. Sıraya düzül. Hə, mənə bax. Ona bax. Bu vaxt heyvanları hara apar? Evə gedirlər. Evə gedir. Ana evə gedir. Camahat evinə eşiyinə gedir. Vurar. Yəni qapıya aparırlar. Vurar. Nə deyirlər sadəcə? Hə. Ay, nə gözəldir. Bunlar evə. Ay, bunlar nə qəşəngdir. Əziz dostlar, sadəcə deyir ki, bunlar evə gedir. Nə gözəldir. Amma göyçə heyvanlardır. Nə qəşəngdirlər. Xəzərlər. Gəlin, gəlin, keçin, keçin. Hadi, hə. Keçin, keçin. Keçin görüm. Keçin daha. Hə, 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 o tərəfə, o tərəfə, o tərəfə, biz işləsək tanımdır, çıxdamdır, hə, mətanət, gəl üzü şərq, şərq tərəfin tərəfə, yoxsa cərmişə, gedək də, hava qaralır, yavaş-yavaş, əgər, birdən laf tam qaralsam, qorxmuyun da, elə bilməyin axşam düşüb. Axşam imişlidə düşə bilər. Amma hal-hazırda verilir, şaxı gün orta saatında gedir. Bizdə qondarma heç nə yoxdur. Deyək ki, sən orada dayan, sən burada, biz gəlib sizi götürəcəyik. Amma əzdə olsa, bir şey də dedilər ki, deyilər, burada da camat yaxşıdır, o imişi qorumasını da hər adam düşə bilmir, ha. Burada bu iş də var. Bilən var, amma... Amma məsləhət deyil ki, hə, yaxşıdır, amma bilən yoxdur. Yavaş, it yoxdur gördüm. İt yoxdur, qapım döyüm. Salam mələkim. Nə dərsiniz, nə inirdiniz, işlə məşğul idiniz. Belə qarşılanma yoxdur. Gəl, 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 sən də gəl görün bura. Ay, operator qardır, sən niyə qaldın ki? Hə, salam mələkim. Nə dərsiniz, necəsiniz? Sağ olun, adınızı bilək. Hasardan. Günel xanım. Günel xanım. Hə, nə inirdiniz burada? Elə bir bizi gözlür. Yaxşı eləyirdiniz. İndi qapını açın, biz də gələk siz tərəfdə. Orada var, Malqariya. Bilsən necədir? Bunları indi sağlan vaxtıdır. Birazdan sağacaqlar. Eləmi Günel xanım? Yoxsa sağmısınız? Hələ sağılmıyor. Amma axşam sağırlar. Nədən? Bunlar sağlanlardan deyil. Niyə qurudublar? Nə tər yanı iləsin? Necə ya, süt yoxdur. Belə, nə tər yanı iləsin? Bir dəqiqə dayan görüm. Xayiş edirəm, nə tər yanı iləyiniz süt vermir? Bu nə deməkdir? Belə şey mi olar? Olmazaq. Bəlkə süt ərək verin. Hə, getdik, getdik. Sadəcə gəl, sadəcə gəl. Mən buradayım. Xoş gəlmişik. Necəsiz, nə var, nə yox? Sağ ol, xoş görürüz. Yaxşı olun, Günel xanım.
Nətərdir bu? Nə qəşəng həyat bacanız var, maşallah olsun. Gözəldir. Get bir dənə çiçəklər də mənə. Gör nə deyirəm. Deməli, Günay xan, bizim bir dərdimiz, dərdimiz. Dərd deyil. Dərd deyil, təkiləsi dərd. Məncə, bəlkə dərmanı Günay xanımdadır. Böyük bir problemdən. Bəli. Dedə, de ağlama, gözün xorası dövmə cəmaatının həyətinə. Qəhərlənirsən, onda gəlmə. Deməli, biz, Günay xan, artıq gözdə axşama doğrudur. Biz bütün işini gəzdik, yaxşı bir yemək pişirəni tapmadık. Bizə lazımdır nə? Bizə lazımdır imişli qovurması necə olur? Hərə bir şeydir, turşulu, mursulu, qəşək-qəşək. Turşulu qovurmalı gözəl. Gözəl. Günün xanım, deyirəm, axşamda işiniz yox, gücünüz yox. İndi bir baxılası bir veriliş də yox. İndi hal-hazırda hamı oturub Xəzərə. İzləyir Xəzər TV-ni, gəzək bişirəyi. Deyirəm, bəlkə siz də bir işləyir. Bəlkə bizə kömək edəsiniz, iştirakçı olarsınız. Bişirəsiniz, olarsınız. Sənə mən deydim, o mərkəzdə heç nə yoxdur, bax, burada nə var? Mən o hasardan bildim, Günay xanımdasa razılaşacaq bizdən. Vay, Nərgiz gülü. Ay, doğrudan. Sudur, gəldi bahar fəsli, açılıbdır lalə Nərgiz, açılıbdır lalə Nərgiz. Hə, yaxşı. Hə, onun ortası da var. Hə, elə beləliklə biz birinci iştirakçımızı tapdıq. Razısınız, bir sözlə. Günay xanım. Ay, Allah razı olsun. Günay xanım, biz gəzməyək, hava da qaralır. Bəlkə qohumda, qonşuda, tanışda, bilişdə. Kimi məsləhət görə? Qohum. Qohum, ay sağ ol. Ha, burada qohum, doğrudan deyil. Adı nədir, kimdir? Hicran xanım. Hicranı kim tanımır? Əlləri qızıl kimi bişirəcək qovurma. Ardını deyə bilmədim. Sən də boş durma. Onda gedək, gedək Hicran xanımı da. Əl dostlar, biz getdik Hicran xanım tapmağa. Deyir, qonşudur, qonşu, nə gündə latlar gündür. Bax, bu Hicran tamaşası. Kimin əsəri də heç olmasa bilirsən? Sabit Rəhman və Emin Sabit oğlu. Hicranı kim tanımır? Dedam, babam, dedik. Ax, hiç bəxtimiz gətirdi. Buyurun, buyurun, buyurun. Başım getdi, başım getdi. Hava yavaş-yavaş qaralır. Biz nə eləməliyik? Tez bazar sözü var da. Tez bazar tapmalıyıq. Bayaq bizlə rastlaşan qoyunlardır. Olardır. Deyin, nə bilirsə, onlar deyil, onlar deyil. Rəngin, onlar deyil, keçi yox idi. Arxa bax, burada arxa. Nə tərsiz, necəsiz? Bir də gələr məsələsi. Yaxşı olun, yaxşı olun. Sağ olun, sağ olun. Deyir ki, arxa gələr su, bir də gələr. Həşi dəyən görmək. Mən bunları... Dayandım onu. Bunu, buna, buna. Ala, bola, boz keçi. Ara gedirsən, keçi. Gəl qız gəzib dolanma. Keçi buradan ya. Dağa daşa dırmanma. Bir qurt çıxsa qarşına, sən nə edərsən ona? Çoban açınca gözəm qalar, iki buyduz. Çox təsirli şey. Xoş gördük, xoş gördük. Uşaqlar, nətərsiz? Oo, salam, salam, nətərsiz? Bir əl eləyin, bir əl eləyin mən çıxalaya. Əl eləyin bizə. Baxırsın bizim verilişimizə. Ay, sağ ol. Ay da, ona bax, ona bax, ona bax. Nə gözəldir. Yavaş get, yavaş get. Bəlkə gedək atına, hə? Uzaqdırsa belə piyada getməyək. Gəl. Yox, çatdırıq. Atla gedək. Bizi apararsınız o tərəfə, bu tərəfə. Gəlin, gəlin. Piyada niyə gedək ki? Gəlin də. Gəlin, o tərəfə. Əli var da gəlin, gedək. Deyirəm ki, ay mətanət. Hə? Ehtiyac yoxdur, ehtiyac yoxdur, qalq. Ay, sağ ol, ay, sağ olma. Vay, vay, vay. Yaxşı qutardı, yox, yaxşı qutardı. Gəlin, bu bizim sacımız. Heç onu istəmirəm. Ax da gözləmirik. Gəl, səni də turlayım, bagaja. Biz gedirik hicran xanım gilə Mənim səsimə nə gəlir? Oxuyanlar məndən artıq oxuyur bəlkə. Mən canlı oxuyuram, fonoqramdan oxumuram. Görməyi nə tərə əsəbləşdiririk. Düş, düş xayiş edirəm burdan. Biz gedirik ikinci işləsini tapmağa. İkinci işləsini yoxdur. Tapmırıq, gedirik onlara. Yenə sağ olsun. Qardaş, adın nə tənumdur? Adım Rahim. Rahim, Rahim qardaş. Dedi, siz niyə piyada gedirsiniz? Sağ olsun. Mən atla sizi bu faytonla aparım, siz də baxın. Mən sənə bir şey deyim. Adı kimi də xoş insanları var, xoş bulaq. Görsən? Əl qoxlar. Həqiqətən hər adam üçün. Qəşək. At arabasında gedəsən.
İkinci iştahdan tapasan, o da yemek pişirer, sen de galip olacaksın. Gel. Çok sağ ol Rahim. Çok sağ ol. Sağ ol Rahim kardeş. Eziyet çektin. Sağ ol, sağ ol. Hoş oldu. Düş. Düşeceksin. Ya Allah. Gelin. Centilmen kimi yani. Hadi yakışın bir taraf. Zat. Geçti. Haradır, buradır. Çok sağ ol. Sağ ol. Sağ olun. Aa ne yakışıdı ye. Traktorla geldi, at arabasıyla geldi, eyalı diye. Piyada yerim hepsi. Piyada yerim hepsi. Ancak nekliyatın sıfatı. Harada kalır? Hansı nekliyattan? At arabasıydı, traktor. Gömleğe sağlamlık diye, sağlamlık. Adımların yoktu ya. Heç ne, heç ne. Ve salam, gelip çıxdıq, hava da qaraldı. Artık akşama doğru da dostlar. Verişin adını çekek, dəyişeyliyək, akşama doğru gəzək pişirək. Gəzək pişirək, akşama doğru. Akşam gezer pişirek. Sonra akşam başlayacakları bakmağım buyurdu. İlk başım bunu akşam biraz. Görek. Görek ha, buradır. Onda biz darvazan dıngıldadar. Ha, burada darvazalar açık olur. Dıngıldatmağa ihtiyacı yoktur. Sadece, ha, öyle bir suya düştü. Sadece, bu bir sesin gelmir ay sadece. Öyle bir suya düştü. Siz keçin kaba, siz tanıyırsınız. He. Buyur. Yakşı bərk bağlayıblar. Aman bərk akşama doğrudur da ev kapı bağlayıb. Sen yakışları. Yine belki bu sadece ne? Bak bu... Bu nedir böyle? Bu nedir? Kum var. Bu nedir? Yoktu belki. Bu nedir böyle? Bu nedir ki? Kumdu. Yok, hiç durduk şurada. Kumdu. Açan yoktu kapı. Adı neydi hanımın? Hicran. Hicran hanım. Bir an belki mənim səsimi işini tanıyıb açar, ha? Ne bileyim, yine bileyim. Ay Hicran xanım. Bu da məndən yoxdur. Desin evde yok deyin. Səs gəlir, ha? Salam mələyim. Necəsiniz? Nə tərsiz? Gəlmək olar mı? Gələk, olar mı gəlmək? Keç günə, keç. Sadece buyur, sadece. Axır ki bizi evlə dəvət edəm olur. Hicran sizsiz. Günev xanım dedi ki, bəs bizdə qəzək pişirə verilişidir, yarışma verilişidir və dedik ki, Günev xanım dedi mənə ki, mən yarışmağa hazıram, amma bir şərtlə ki, mütləq şəkildə orada hicran da olsun. Biz də dedik, niyə? Dedi, hicranı duelə çağırıram. Ay, ay, ay. Ha, duelə, qonşu-qonşunu duelə çağırır. Hicran xanım, elə bil ki, Günev xanımdan xahiş elədik. Xahiş edəndir ki, niyə elə xahiş elədik, gör elə kimi qovaq atmışdır. Xahiş elədik ki, bizə imşik olması pişirə bilərsiniz, dedi bəl. Dedi, bəs bizə iki nəfər lazım, iki nəfər yaxın. Sadəcə olaraq, biz indi iki nəfər yarışmalıyıq. Dedi ki, Hicran xanım pişirə bilir. Düz deyil, əsas olur. İndi siz bizə imşik olmasını, bizim çox hörmətli tamaşaçılar üçün, bax, onlar da istəyirlər bizi, pişirə bilərsinizmi? Əla, əziz dostlar, əla, işimi düzəldi. İstəməsəydi də belə, qonşudan niyə geri qalsın? Mən dedim, çağırıb, dedim ki, qonşudan. Qadınları sən tanımırsan, məndən soruş, mən bilirəm. Beləliklə, Günel Hicrana qarşı və yaxud da Hicran Günelə qarşı. Birazdan hər şeyi görəcəksiniz ki, kim qalib olacaq? Amma qalib oldular, olmadılar. İkisi də hədiyə qazanacaq. Təşəkkür edirəm bütün sponsorlarımıza və beləliklə Sacinin növbəsi gəlib çatdı. Buyur, Sacin, buyur. Aha, hanı sən o taxtalı? Üzü belə. Beləliklə, biz iştirakçı tapdıq, gedirək yemək pişirməyə. Gəl ki, görə bizə nə pişirdim sən? Sizə plov dəmləmişəm. Sağcı alın. Nə bilməyə alın. Mənə bax, hansı düydən hazırlamısam? Şah plov düyüsü. Və müştəri bir başqa düyü hazırlamısam. Aa, bizim mətbəxtə başqa düyü dəmlənir. Sən elə bir bax, bir çək. İndi dazına baxın, deyəcəm sənə. Ay, sağ ol. Necədir? Dadı. Ətri. Artımına da ki, söz ola bilməsin, hə? Mətalət, deyirəm düyülərin şahı, şah plov düyüsündə.
bugün yemek pişirmeyeceğim. Bay, besleyeceğimiz. Ton balığı. Çöpet Dardanı'dan gelirse 100%. Hem de Ağdeniz'in möcüzesi daxı. Sen Ağdeniz'de olmuşsun. O kadar. Ama aslında deyim ki, qəşəng bunu soyutma kartofla və yaxud da ki salatla. Ay Ramil, özlə mən daha çox sevirəm bunun zeytun yağlısı. Hələ burada günəbaha yaxınlandılar. Bir də bunun rahatlığı nədir? Həzmə rahat getməklə yanaşı, çox rahat da açılır. Bax, bax, bax. Ay, salam. Bəli, tonla yesən doymarsan. Dardanel. Ton, ton, ton. Dardanel, ton. Stiqanop kremin tərkibində hamımıza çox yaxşı məlum olan üzərli yodu var. Bax, bu səbəbdən sakitləşdirici funksiyanı yerinə yetirir. Əsəb, stres, epilepsiya, qıc olma, yuxusuzluqda effektiv preparatdır. Tərkibində nanə otu var. Bu səbəbdən həm uşaqlarda, həm böyüklərdə köpün qarşısını alır. Mən özüm də Peqanopdan mütəmadi istifadə edirəm. Bir sözlə, Peqanop kremlə həm rahat olaq, həm də sağlam. Ay Ramil, bəli. Tapmaca desəm taparsan. Bəli. O nədir ki? Təmiz inək südü. Şəkər tozu. Bir də qoz. Bimbik qəndi. Ay sağ ol. Götürün, götürün. Ay sağ ol. Nuş edin. Necədir? Əziz valideynlər, Gülsoy şokolad yağı. Əsas odur ki, tərkibində palma yağı yoxdur. Bu uşaqların seçimidir. Mən deyirim. Gəldim, ey, gəldim. Mətanət, baxdım ki, əziyyət çəkirsən. Yumurtanı əlmə qarşıdırsan. Dedim, sənə bir yaxşılıq edim. Sənə Sonferdən bir dənə mikser aldım. Dedim ki, işin hasan da olsun. Mənə aldın. Bu nədir bəs? Bunu da orada hədiyə verdilər. Orada harada yer? Sonifer firmasında. Harada yer? Şəhər ticarət mərkəzində. Bir gün apararam, özün baxarsan. Ürəyin nə istəyir var orada? Elektrik əşyaları, nə qədər istəyir? Ay, Ramil, o da tezliklə gedər. Yaxşı. Müşə. Sağ ol, edəcəsin. Mənə bir çay. Günel xanımla bizim Hicran xanım yarışır. İki qonşu, duyelə çağırıblar bir-birlərini. Qohum. Həm də qohumsuz. Əqrəbə. Yox, eşitizə, biz qohum, aləm qatırıq. Uzaq qohumdansa yaxın qonşu yaxşını bilirlər. O da, o da. Hədi yaxşı da. Valla, belə yaxşı qarşıdan. Nefəyə çalxalıyır elə bir. Nehdə, nehdə. Hərəmizə bir oyuncu düşün, ne bir 100 nəfər çalışır. Mən. Hə, beləliklə, Günel xanımla Mətanət. Hicran xanımlansa mən yarışacağım. Əz dostlar, necə olacaq? Necə olacaq? Qısqırıq, qiyamir. Görəcəyik. Görəcəyik qalib kim olur. Hə, sacı, götür o sacının bir dənə dıngınları, o səsi dang, başladıq. Getdik, getdik. Beləliklə, gəzə pişirə, əsas mərhələyə başlayır. Deyirəm, gəzə-gəzə axşama düşdü ya. Öz axşamı da başqa bir ləzzəti var, həqiqətən də. Biraz axşam tərəfi, hava biraz soyuq. İsti yemək, nə, bir az da, məli başlıq, qalın giyinmişsən, amma iştirakçılar görsən məcburdurlar belə. Yəni, qalın giyini bir şey qala bilməyəcəklər. Dur, əslində, sadəcə olaraq elə görsənir. Görsənən tərəf buradadır, iştirakçılar tərəfdə və görək, Günel yoxsa Hicran daha dadlı, ikisi də bacarıqlı xanımdır, amma görək kim daha dadlı təamlı bizim üçün imişli qovurmasını bişirəcək. Xoş gəlmişsiniz verilişimizə, yarışımıza. Çox sağ ol, çox sağ ol. Qohumsuz, qonşusuz, bir balaca tamaşaçılara da açıqlama verin. Hə, kimdən başlayırıq? Sən başla, deyil, yox, sən başla. Bir başla. Xoş gəlmişsiniz əvvəla. Verilişiniz uğurlu olsun, xeyirli olsun. Çox sağ ol. Daim olsun. Biz Günel xanımla çox yaxın qohum deyilik, amma belə də uzaq qohumuq. Yarışaq, bu yeməyi dəfələrlə bişirmişsiniz. Yəni, evdə bişirmişsiniz. Bəli, bəli. Bunu ən çox üzr istəyəm, Mətab. Bunu ən çox harada bişirdilər yalnız sizdə?
toylardan. Biz de toylarda. Böyle toylar. İmişli toyunun kovurmasız yani olabilmez. İmişli kovurması. Sen dakik imişli olmasan o gün de Balakendeydin. Yok yok olmuşsa bu. Yok yok narahatım. Et gedir mal eti. Bu koyun etinden olur diyesen. Mal eti. Sırf mal etidir. Qəşək kərə yağıdır. Kartofudur, soğanıdır, tuzudur, istiyotudur. İndi zövqə görə də sarı köküdür. İndi bir də ki, ən əsas onu dada gətirən turşudur. Mən hətta sual verdim İcran xanıma ki, birdən də bizim belə alça turşumuz olmadı. Belə, onu əvəz edən nəsə. Əvəz edən nəsə başqa cür turşular olur. Belə, loru dildə deyək də, belə, lavaş turşu, lavaş turşu. Dedi, yox, onu vursan, o... Dad tamam deyək. Yox. Deyir, bir cürə rəng alacaq, deyir. Aha, rəngi də şəkdir. Başqa cür olacaq, hə, yemək. Elə isə biz yarışımıza başlayırıq. Mən sacıdan nəyə məskikdir, başa düşmədim. Yarış, bax elə, Soniferin qazanları ilə başlayır. Pah, səsi görmədim. Getdi, hə, əziz dostlar, biz başladıq yavaş-yavaş. Soğan, çarın qəşə soyuruq. Qəşə onu xırda-xırda doğruyuz, hə? Qoyun ora, narahat olmayın. Xırda-xırda doğruyuz, uzun. Uzun da doğruyuz. Qovurma, yox, yox. Qovurma soğanının doğranışı başqa olur. Elə? Düz demirəm. Mən onu bilmirəm. Orada bilinməlidir. Xırda-xırda nədir? Yox, yox. Uzun şölə olmalıdır. Uzun, uzun, belə qəşə. Soğan çan doğrayandan sonra qəşəyini doğruyuruq. Taviyə əlavə edir yağ. Soğan çan qəşəyə belə qovururuq, qovururuq qəşəyə. Sən düz demirsən. Sən soğançanı doğruyuruq. Soğança bilsən nədir? Artıq yağda bişəndən sonra soğançadır. Soğanı, soğanı, soğanı. Gör işin harasınıza, mətarat nəcəsin, əfaqlar. Nədən arası? Mən mətbəxi bilirsən necə gözəldir? Soğança, nə olardı? Soğança bişəndən sonra soğança olur. Bu soğandır, soğan. Qabını soymamışıq, soğan deyirlər. Soğan nasıl olur soğança? Xeyir, soğança artıq bişəndə yağda qovrulur, ona deyirlər soğança. Mən söz çatdıramıyorum da bu. Söz çatdırmayacağım. Bir de ki, ben xayiş edirəm. Elə bir düz idi bu, gelmemişti Balakəndə. Sadece gel ikimiz aparaq verilişi. Gelen hafta bunu azdı. Demeyecek, hara gedirik. Sadece bitirmişiz, sadece özünü bitirib. Haradan sadece Allah verir. Gedim o tərəflərə. Hər halda sadece oralarda çay içir, istirahat edirik. Biz de burada çay içirik. Həm də ki, baxın, necə gözəl fincanım var. Bu yenilikdir nəsə, mən bu fincanda nəsə gördüm nəsə bir maraqlı bir şey. Yenilikdir, bəli, bu bizim yeni sponsorumuza təşəkkür edirik. Təşəkkürlər. Çaya görə, həm də bu fincana görə. Fincanımız qəşəkdir. Bəli, üstü saxlayır, hədə oradan da bu çay. Bu nehrə yağıdır, əritmişsiniz belə. Bəla rəqlamdır. Nə gözəldir. Hə. Nə kökəldir o. İlahi, soğançan iyisinə bax. Doğrudan. Soğança deyil, o soğandır. Yaxşı, soğanın iyisinə baxın. Göz yaşadın. Doğrudan da maraqlı bir şirin iyi gəldi burnuma, bilməm niyə. Ay qardaş, soğan şirin. Mən sus. Mən həqiqətən, Məhdanə, sənə sözüm yoxdur. Nəyə nə sözüm olacaq? Bilirəm, sən istəyirsən ki, qalib olasan, sən... Vay, bəs elə olur da, qalib olanda... Mübarizah varsan, amma hər halda, hər halda baxarım, kim, kimdir? Beləliklə, biz mal ətini o xırda-xırda doğramışdı xanımlar, apardı, qoydular qaynasın. Qəşək qaynasın. Hə, amma yağ soğanımız da burada yavaş-yavaş, belə deyək də, tempində... qızarmağa başlayacaq. Əslində, qızılı rəngi olmalıdır da, tam da belə də bişməməlidir. Və mərhələ-mərhələ, ət özü ayrıca bişdi, kəfini aldıq, qoyduq kənara. Bu, burada soğança qovruldu. Sonra nə eləyəcək? Əti gətirmişsinizə. Tökəcək üstünə. Kartofu da. Tökəcək, biraz qovrana sonra tökəcək, karçıqa da tökəcək. La, paxırda turşudur. Bəli, bəli. Bəs sütü, sarı kökü? Üst, o, ondan qabaq töküləcək, ətlə tökülür, qovrulacaq. Başa düşdüm. Ramil, bilmirəm sizdə vəziyyət necədir, amma bizdə... Elə bizdə də yavaş-yavaş, yavaş-yavaş qaynamağa doğru gedir. Necədir, qaynayır o, tüstü basıb oraları. Tüstü ye. Tüstü nədir? Biz indi qəşəkcənə qazanımızın qapağını bağlayırıq və soğanın bişməyini, əlbəttə ətin də bişməyini gözləyirik. Gəzək bişirək, hal-hazırda imişlidədir. Sağ olun, görmürə, bizdə də qazan qaynayır, daha rahat olma. Buna bax, Sonra indi İzəxam dedəniz əlavə eləyəcək. Hə, İzəxam, nə eləyəcək bura əlavə? Soğança biraz hazır olanda, əti tökəcək üstünə, ət qaynadılıb. Sonra
sarıköç vuracağım biraz. Sonra kartofları düzüb üstüne, turşuları düzüb yanına. Ağzını örtəcək, özü öz bığında pişirəcək. Özü pişəcək. Haradasa bir 15 dəqiqə bu qovulandan sonra əti də əlavə edəcəyik. Bunu ilə də yavaş-yavaş ümçü qorması pişəcək. Ləzzətli yiyəcəyik o axırda. Çünki yəni həm qaranlıq düşdü, meşənin ortasındayıq. Bəs, mən bayaqlar nə dedim? Dedim, axşama doğru hava soyur, istəyir. Yeməyiniz hazırdır. Başa düşmədim. Başa düşmədim. Bizimki də hazırdır. Düzdür, bir balaca istidir. Soyuqdan əllərimi hiss edə bilərəm, deyim biləs. Siz qazın altını söndürün. Oy, oy, oy. Mən artıq bunu söndürdüm bayaqdan. Siz yeməyə baxın, Buna da baxın, buna baxın. Buxara baxın, buxara baxın. Əslində yeməyin görünüşü də hamısı eynidir. Amma əlin dadı duzu var, ha. Əsas o deyəz tamasa. Əsas da bizim sacının növbəti mərhələyə keçməni rəsmi şəkildə elan etməsidir. Bəli. Sacı, itirdim bu qaranlıqda. Sacı! Meşədə itəcəyi bu uşaq. Ay, Sacı! Sacı! Gəl. Gəzə pişirəkdə sonuncu mərhələdir. Birazdan biləcək ki, qalib kim olacaq? Beləliklə, Xoşçobanlı kəndinin sakinləri münsif heyəti olaraq Gəzə pişirəyə xoş gəliblər. Gəlin münsif heyəti ilə tanış olaq. Özünüzü təqdim edin. Rəşid Şirinov. Şirin-şirin indi söhbət eləyərik sizlə. Rəşid müəllim. Rəşid. Aha, siz? Qardaşlar da Toğrul. Toğrul. Bə. Ay, sağ ol. Toğrul. Və siz? Babaşo Ziyad. Aha, Toğrul və Ziyadla da yaxından tanış olduq. Və bu kəndin sakinləridir, imişlilərdir və onlar daha yaxşı bilir ki, bu cür yeməyin dadı necə olacaq. Azdır, neyi çoxdur. Neyi çoxdur. Mən deyə bilmərəm. Elə isə deyir, siz tərəfdə var qazan açdı. Məsələsi, toyda olur ya, deyir, qazan açdı, qazan qapağı açılmır. İndi bizdə də soniferin qapağını açılmır, biz neyiniyək indi? Yenə nə mən istəyirsən? Nə mən istəyirəm? Bir dənə çay səni də təşkil edirəm. Ay, sağ ol. Biz özümüz boş qablara boşaltmadıq, çünki qazanımız çox gözəldir və isti saxlayır. Buyurun, bir-bir, indi götürün özünüz üçün. Çəkin, kartofundan, turşusundan, soğanından, yağından, ətindən. O yeməyin dadına baxacaq. Mütləq. Fikrimizi lap axırda söyləyəcək. Bu yeməyin dadına baxandan sonra deyəcəksiniz ki, hansı daha yaxşıdır. Çəkin, çəkin elə bir-birinizə kömək edin, götürün qabları. Ziyad qardaşa da o yağlı dişəsindən bir də olanda yağlı yeməyə olar. Onlar da olmazlar. Yeməyi çəkincə hələ ki, biz münsif heyəti ilə daha yaxından tanış olaq. Siz nə ilə məşğulsunuz, Rəşid? Nə iş görürsünüz? Kətdə, kəsəkdə, heyvandarlıq, nə bilim, nə ilə məşğulsunuz? Hətta bozuda işləyirdim. Yaxşı edirsiniz, ondan gözəl iş var. Siz özünüzü təqdim edin, Toğrul. Mən özüm müəllimi işləyirəm. Nə müəllimi? Coğrafiya, həm də qaziya.
coğrafya müəllimisiniz, həm də qazisiniz. Fəxrimizsiniz. Fəxrimizsiniz, canımızsınız, ciyərimizsiniz. Və siz Ziyad qardaşı nə ilə məşğulsunuz? Taksi sürücüsüyəm. Yaxşı ilirsiniz. Taksidə də maraqlı hadisələr baş verir. Ən çox bilən deyir, taksi sürücüləri olur. Aysa, humoristik hadisələr də baş verir. İndi elə o bilgilərinizi burada da, yeməkdə də biləcək. Buyurun, zəhmət olmasa, sürmüş eləyin, ətin dadına baxın. O pişmiş qarşının yarım pişmiş, yoxsa tam pişmiş bilmirəm. Başa düşmədim. Yoxum dedi, bilmirəm, yəni onu mərəm. Niyə yarım çıx pişib ki? Kartofun üzünə baxanda bilmir, o pişib ya yox. Hə, indi hər halda baxaq, görək hansı yaxşı deyil, hansı dadına da ağzı başı dadı yoxdur, duz yoxdur, məsəl üçün. Ət, balıq, kəllə, onlar yeyilir əllə, narahat olmayın. Əllə didə bilərsiniz əllə. Yedik. Kartofun da dadına baxar. Toğrul, toğrul işdən gəlir, bacım. Doğrudan, toğrul bəy özünü bura gücdən çatdırır. Yeməyə gəlir. Yaxşı edin, yemeğe verin. Sağ olsun, dəvətimizi qəbul edelim. Beləliklə, indi keçirin. Ben öyle sürtöklü vereyim de, ben dilim ağzım yoksun. Öyle değil mi? Mümkan vermeyeyim, ben yaz kuslarım. Böyle olmaz. Biraz kod eləyim. İndi ikinci medadına bakırıq. Görək hansı daha tatlı olacaq. Sağ ol, özür müəllim. Maşallah. Aha, və? Siz yaxşı belə yemək sat da çəkməyə bacarırsınız, ha? Bəli. Yəni, sürücü olmaqla yanaşı, qəşəng əl qabiliyyətiniz var. Həqiqətən də. Səliqəli, çox sağ olun. O maşın sizi çox uzaqlara... Uzaqlara aparacaq. Buyurun, buyurun dadına baxın. Tez, tez soymamış. Bu şeydir. Mən də belə edeyim, soymasın, hə? Soymasın, hə. Ay, soymamış. Hə. Görək, hansı yemək daha çox dadlıdır. Əti qəşəng pişib, kartofu dadlıdır. Duzu hə, yerindədir. İstot da qatız, deyəsən, istot da qatıldı, bəli, istot bu. Ümumi dadı bildiniz. Rəşid əziyyət çəkdi, o... Vay, nə davay. Ümumi dadı bildiniz, hə? İki xanımın, Günelin və Hicranın bişirdiyi yeməyin dadına baxdınız. İndi ilə sizdən başlayaq, Rəşid. Vəziyyət necədir? Hansı daha yaxşıdır, ağzından da uyğunluğa qiymətlərdirin? Daha mənə yaxşı... Günel xanımın ki, xoşuma gəldi. Aha, belə, onu bişirdi, yemək xoşuna gəldi. Yəni, birinci yemək. Birinci yemək. Toğrul işi də sizi canım. Mən də ikinci yemək, Hicran xanımın. Aha, Hicran xanımın. Hə. Və? İkinci yemək. Hicran xanımın bişirdiyi yemək daha... Fərq nə idi? Onu da bilək. Nə idi fərqləndirən yemək? Nəyə görə bu, ondan yaxşıdır? Yaxşı bir şey yoxsa? Dadı fərqlidir. Dadı fərqlidir. Ədavaları tam belə yerində idi. Bəs burada nə çatışmazlıq var idi ki? O da normal idi, dəsi biraz... Biraz nə? İkinciyə baxanda yaxşıdır. Biraz nə bilmədim, o birazı bilə bilmədim. Biraz nə? Bu biraz hər şey həll edir, əz dostlarım. Bu deməkdir ki, mən Hicran xanımı təbrik eləm. Biz qalibiyik, alq istəyən xanımı eləm. Hicran xanımı, çox sağ olun. Əslində, biz münsif heyətlə təşəkkür edirik. İndi keçirik, bizim hədiyələrimiz olacaq. Sponsorlarımıza, xanımlarımıza. Hədiyələrimiz var. İkiniz də qalibsiz, ikinizin də zəhməti qiymətləndirilir, əlbəttə. Sadəcə özümüzə də maraqlı olur da, heç nə, görə kim qalib olur. Biz sizə təşəkkür edirik, çox sağ olun ki, gəlib gözə qiymətlərinizi verdiniz, minnətdarım sizə. Keçirik sonuncu mərhələyə, hansı mərhələ? Hədiyələri təqdim eləmək. Hə, Ramin. Heç nə, qaliblər danışsın bu səfər məncə. Zarafat edirəm. Hər halda heç kim burada məqlub deyil. Təşəkkür edirəm şəxsən öz adımla, Mətənin adımla ki, siz bizə razılıq verdiniz, yemək pişirdiniz. Hər halda biz dadına baxmadıq. İndi müsliflə heyəti özləri baxdılar dadına. Dedilər, bu yaxşıdır, bu biraz zəifdir, belə deyərdim. Onlar fikrini dedilər, biz də məcburuq onlara razılaşaq. Hər xanımın özünün mətbəxinin sirləri var. Kimi duzlu pişirir, kimi şor, kimi belə də deyək də şirini daha çox sevir, kimi daha çox acılığını sevir. Yəni, hər xanımın da özünün əlinin duzu qabiliyyəti var və iki qabiliyyətli xanım burada öz belə deyək də məharətini göstərdi və qalib olaraq bizim sponsorlarımızdan hədiyələri var. Belə, siz əlbəttə reklam çarxlarında da görürsünüz biz sponsorlarımızın o reklam bölümündə hər şeyi deyirik, daha ətraflı deyirik və indi sözü verək xanımlara. Sonunda bir eşidək sizi. Xəzər fevrinə gələnlərə hamısı təşəkkür edirəm. Bütün komandaya. Hamısına, komandalar, hamısına təşəkkür edirəm. Ayaqlarınız var olsun, qollarınız var olsun. Çox sağ olun, can. Buyurun, Hicran xanım. Mən də sizə təşəkkür edirəm, gəldiniz, əziyyət çəkdiniz, çox sağ olun. Mən də bütün Xəzər TV
rəhbərliyinə, hamısına təşəkkür edirəm, sizə də təşəkkür edirəm. Əziyyətinizi halal edin, çox sağ olun, var olun. Təşəkkür edirik, Günelə. Sağ olun. İcra. Çox sağ olun. İş bu tərəfə. Gəl girin mənə lət və darışda. Darıxmışam. Keçən dəfə mənə tüki sual verir mənə ki, traktorla... O nə olacaq? Pomidorun fərqi nədir? Üç daxili var. Traktor nə burada, pomidor nə burada? Ha, bu yediyi yəqin pomidor olur, bir də traktora minir, yəqin ona görür. Gəlin, maraqlı bir dələ bir söhbət var, aha, olan bir şeydir. Sadəcə gəlin, qulağa, sərdən qulağa. Qulağa, sən qulağa, görək. Deməli, bir gün dəhər bir İngiliz xarici vətəndaş. Xarici vətəndaş. Maşını verib avto yumaya da, maşın yan, yub qutarana yaxın, yəsi gəlib baxıb belə ingilis daxın, deyib ki, misal, thank you, thank you, belə, belə, Başa düşmüyün, ne? Bu ne? Benim necəsiniz? O birisi tanıyır, Ahmet Bey. Oh, how are you? How are you? Deyir, ay, vallahi, elə havayı yürüyük de, yetti madde yapıp düşüyor. Ama havayısın, Ay, sadece, hele demeyi istemez. Yok, yaş, ben sana dedim. Buradan.